Kanalımız Erməni şərəfsizləri tərəfindən şikayət olunur. Videonu bəyənib kanala abunə olun ki, Ermənilər kanalı şikayət edə bilməsin. Rəylərdə Xankəndi Azərbaycandır yazmağınızı xahiş edir. Sülhün uğur qazanacağını heç kim zəmanət verə bilməz. Bizim üçün bu yol həm ölkə daxilində, həm də xaricdə təhqirlər, ittihamlar, təhdidlər, təhlükələr, itkilərlə müşahidə olunan bir yoldur. Lakin bu yolda getməyə iradəmiz və qətiyyətimiz var. Axaraz xəbər verir ki, bunu Ermənistan baş naziri Nikol Paşinyan deyib. Onun sözlərinə görə hər tərəfli sülh o zaman olur ki, qonşularla bütün məsələlər həll olunsun, sərhədlərin delimitasiya və demarkasiyası həyata keçirilsin və deyur sülh bərqərar olunsun. Geri qayıdış təkcə Dağlıq Qarabağın deyil, həm də Ermənistanın məhvini aparır. Əlbəttə biz buna imkan verə bilmərik. Cəbhədə vəziyyət ağırdır, çünki Ukrayna hələ də kifayət qədər ağır paritet silahlara malik deyil. Axaraz xəbər verir ki, bunu Ukrayna Milli Təhlükəsizlik və Müdafiə Şurasının katibi Aleksey Danilov deyib. Bugün cəbhədə baş verənlər çox mürəkkəbdir. Hərbçilər bacardıqca bu nisbəti sözün və hərfin məcazi mənasında bərabərləşdirməyə çalışırlar. Bugün artıq dünyada baş verən və yaxın gələcəkdə baş verəcək hadisələri nəzərə alaraq hesab edirik ki, biz bu paritetə nail olaraq hücumlara keçə biləcəyik və zəbt edilmiş şəhər və kəndlər ərimizi geri qaytarmağı bacaracağıq, Danilov qeyd edib. Əgər yayda Kiyevin silah-sursat gözləntisi özünü tam doğrultmasa, yeni reallıqlar ortaya çıxacaq və bu zaman müharibə ilin sonuna qədər uzanacaq. Ukrayna qalibiyyəsi Avropanın yeni təhlükəsizlik arxitekturasında Almaniya və Fransa olmayacaq. Rusiya-Ukrayna savaşı davam edir. Ukrayna rəsmiləri bildirir ki, qərbdən tədarik olunan əsas silah partiyası ən yaxşı halda iyulun əvvəllərində Kiyevdə olacaq. Hərbi mütəxəssislər bu silahların müharibənin gedişatını dəyişə biləcəyini deyirlər. Amma müharibə teatrının arxa səhnəsində baş verən proseslər də xüsusi əhəmiyyət kəsb edir. Söhbət bəzi qərb ölkələrinin az qala Putinlə birlikdə hərəkət etməsindən gedir. Aspolitiko info bu mövzunu Amianın fəlsəfi institutunun professoru analitik Əli Abbasovla müzakirə edib. Rusiya-Ukrayna savaşı davam edir. Hazırda ruslar hərbi təşəbbüsü əl almış kimi görünür. Öncə nəzərə almaq lazımdır ki, indi cəbhə xəttində vəziyyət ağırdır. Əslində, hər iki tərəfi üçün vəziyyət ağırdır. Rusiyanın geniş imkanları yoxdur. Ruslar son resurslarını toplayaraq Donbasa atılıblar. Texnika, silah-sursat resursu imkan vermir ki, onlar uzun müddət Ukraynada bu formada davam etsinlər. Bu baxımdan rusların vəziyyəti elə də yaxşı deyil. Üstəlik Moskva anlayır ki, Çindən xüsusi dəstəyi gözləmək mənasızdır. Çünki bu olmayacaq. Ukraynanın müqaviməti də burada prinsipal rola malikdir. Ukraynanın da durumu ağırdır. Ukrayna hazırda var gücü ilə Rusiya müqavimət göstərir, vuruşur və müdafiə olunur. Baxmayaraq ki, resursları azdır və nəzərdə tutulan hərbi yardım hələ Ukraynaya çatmayıb. Üçüncü maraqlı cəhət kənarda olan qüvvələrin Rusiya ilə Ukraynanın uzun müddət müharibə etməsində maraqlı olmasıdır. Belə bir vəziyyət onların maraqlarına uyğundur. Bu qüvvələr özlərinin hansı sonuncu silahlarını Ukraynaya göndərmək niyyətində deyirlər. Şərqi Avropa ölkələri, Polşa və Baltikyanlı ölkələr vəziyyəti yaxından bilirlər. Bu səbəbdən də Avropa Birliyinin ləng siyasətinə qarşı çıxır, onu tənqid edirlər. Bu nüans göstərir ki, Avropada yeni bir müttəfiqlik konfiqurasiyasına ehtiyac var. Belə də yeni bir təşkilat meydana çıxa bilər. Bu qurumun nüvəsini isə Britaniya, Polşa, Türkiyə kimi nəhəng dövlətlər təşkil edə bilərlər. Sözsüz ki, burada Ukrayna və Baltikyanlı ölkələr də yer alacaq. Belə bir konfiqurasiya ABŞ-ın qəti mövqeyindən asılıdır. Almaniya və Fransa isə son olaylarla əlaqədar nüfuzunu itirib. Məsələn, Macron parlament seçkilərini uduzdu. Artıq parlamentdə onun rəqibləri daha çox sayda təmsil olunur. Kansler Scholz'un daxilində vəziyyəti o qədər də yaxşı deyil. Bəli, Macronun və Scholz'un imkanı olsaydı, Ukraynanı bugün satardılar. Sadəcə olaraq onlara belə imkan verilmir. Onlar hesab edirlər ki, Ukrayna qalib gəlsə, Avropanın yeni təhlükəsizliyi arxitekturasında Almaniya və Fransa olmayacaq. Bu baxımdan vəziyyət çətin və mürəkkəbdir. Sonuncular görə müharibənin gedişatına baxıb, qalib gələcəyi aydın olan tərəfə dəstək vermək lazımdır. Və ya Kiyevi məcbur etmək lazımdır ki, gedin Moskva ilə bir masa arxasında otursun. Bu xətt daha çox Paris və Berlin maraqlarına uyğun gəlir. Azərbaycan, Qazaxıstan və digər bu kimi ölkələr isə indi gözləyirlər ki, Ukraynadakı hadisələr necə başa çatacaq. İndiki halda bəzi qərb ölkələri müharibənin davam etdirməsində tərəflərin daha ağır vəziyyətə düşməsində maraqlı olduqları üçün Ukraynaya ağır silahları vaxtında çatdırmırlar. Yoxsa başqa səbəblər var. Məsələ ondadır ki, Ukrayna bugün ən azından Rusiyadan Ukraynaya gələn yolları və infrastrukturu raketlə dağıtmalıdır ki, ərazisində qoşun ehtiyat hissələr texnika daxil olmasın.
ABŞ başda olmaqla qərb dövlətləri bunu istəmir. Əgər belədirsə, Moskva bu variantları Ukraynada qırıb qutardıqdan sonra başqa xalqları ora göndərəcək. Sonda isə rusları Ukraynaya gətirəcək. Bu ssenaridə Rusiyanın imkanı Ukraynadan qat-qat çoxdur. Ukrayna hakimiyyəti də bütün bunları nəzərə alaraq qərb müttəfiqlərini deyir ki, siz müharibədə iştirak etmirsinizsə, etməyin. Amma mənə silah verin ki, özümü müdafiə edim. Ukrayna siyasi şərhçilər artıq açıq bəyan edirlər ki, NATO və Avropa Birliyinin 4 ölkəsi Putinlə birlikdə hərəkət edir. Söhbət Fransa, Almanya, İtaliya və Macaristandan gedir. Sözsüz ki, bu məqam var. Onlar da bunu dərk edirlər. Bu 4 ölkəni bir yerdə götürmək doğru olmazdı. Əsas fiqurlar Almanya və Fransadır. Onlar bir yerdədir. İtaliya öz maraqlarına uyğun Macaristan da öz xətti ilə hərəkət edir. Bildiyiniz kimi Macaristanda neft satış bazasıdır. Bizim neftimiz hələ inqilabdan əvvəl ora gedir. Yəni indiki halda Macaristan çox şey itirir. İtaliyanın isə marağındadır ki, Rus qazı satılsın və İtaliyadan keçsin. Avropa Birliyinin siyasəti Almaniyanın iqtisadi maliyyə gücü ilə yaranıb. İndi onları zəifləsələr Britaniya və ABŞ Avropanı ələ keçirəcək. Məhz bu səbəbdən də Berlin və Paris düşünür ki, Ruslar daha yaxşıdır. Çünki bu balansın pozulmasına qarşıdırlar. Əlbəttə, böyük siyasətdə çox şeyləri danışırlar, amma eləmirlər. Bəzən isə danışmırlar, əvəzində lazım olanı edirlər. Hesab edirəm ki, Ukrayna məsələsində bu yay baş verəcək hadisələrdən çox şey asılıdır. Bu daha çox Kiyevə veriləcək silahlardan asılı olacaq. Əgər yayda silah-sursat gözləntisi özünü tam doğrultmasa, yeni reallıqlar ortaya çıxacaq və bu zaman müharibə ilin sonuna qədər uzanacaq. Köçəryan, Sarkisyan və Daşnaksyum Qarabağ Azərbaycanın bir hissəsi kimi tanıyıb. Konkret az xəbər verir ki, bunu Ermənistanın baş naziri Nikol Paşinyan parlamentdə çıxışı zamanı deyib. O bəyan edib ki, Dağlı Qarabağ ətrafında danışıqlar prosesinin bütün tarixi boyu Qarabağ heç vaxt Azərbaycanın tərkibində olmayacaq prinsipi və strategiyasının rəhbər tutulması ilə bağlı iddialar yalandır. Bu bəyanatlar tamamilə yalandır, çünki danışıqlar prosesinin bütün tarixi ərazisində həm Robert Köçəryan, həm də Serj Sarkisyan və onlarla birlikdə onların siyasi peyki Daşnaksyon Qarabağ Azərbaycanın bir hissəsi kimi tanıyıb və artıq heç vaxt Azərbaycanın bir hissəsi olmayacaq prinsipini rəhbər tutmayıblar. Paşinyan bildirib ki, baş nazir bu iddianı əsaslandırmaq üçün faktlar və sübutlar təqdim edib. 1998-ci il noyabrın 25-də Robert Köçəryanın başçılığı etdiyi Ermənistanın o vaxtki rəhbərliyi ATƏT-in Minsk qrupunun həm sədrlərinin təqdim etdikləri təklifi danışıqlar üçün əsas kimi qəbul etməyə hazırlaşıb. Qarabağ Respublika tipli dövlət ərazi quruluşudur və Azərbaycanla birlikdə beynəlxalq səviyyədə tanınmış sərhədləri daxilində ümumi dövlət təşkil edir. Paketdən ikinci stat Dağlıq Qarabağ vətəndaşları şəxsiyyət vəsiqəsi kimi Dağlıq Qarabağ xüsusi işarəsi olan Azərbaycan pasportuna malik olacaqlar. Təbii ki, Robert Köçəryan, Serj Sarkisyan və Daşnaksyum bundan xəbərdar idi. Qəribədir ki, niyə onlar həm sədrlərin bu təklifinə cavab vermədilər? Artıq heç vaxt Azərbaycan tərkibində olmayacaq, əksinə, yuxarıdakı versiyaya əsaslanaraq onlar nəinki Qarabağın Azərbaycanın bir hissəsi ola biləcəyini istisna etmirdilər, həm də danışıqlar paketinin əsas məntiqi ilə razılaşırdılar. Qarabağ Azərbaycanın bir hissəsi həm də Azərbaycanın ərazi bütövlüyü çərçivəsində olmalıdır. Baş nazir vurğulayıb. Paşinyan xatırladıb ki, danışıqlar paketinin ardınca ərazi mübadiləsi paketi gəlir. Mən vurğulamaq istəyirəm ki, bu danışıqlar paketi ilə Ermənistanın o vaxtki liderləri Qarabağın Azərbaycanın bir hissəsi kimi tanıyıblar. Niyə? Çünki qeyd olunan paketin mənası ondan ibarətdir ki, Ermənistan mehri bölgəsini Azərbaycana verir, əvəzində isə Dağlı Qarabağı alır. Yəni, Ermənistan Qarabağ almaq üçün suveren ərazisinin bir hissəsini Azərbaycana verməli idisə, bu deməkdir ki, Qarabağ Azərbaycan ərazisi kimi tanıyır. Düşünürəm ki, burada əlavə şərhə ehtiyac yoxdur. Üstəlik, baxılan layihədə birbaşa deyilir ki, Ermənistan mehrini Azərbaycan isə Laçın rayonunu Şuşa və Dağlı Qarabağa verəcək. Nəzərinizə çatdıraq ki, Azərbaycan Dağlı Qarabağı Ermənistana verir. Bu deməkdir ki, Köçəryan Qarabağın Şuşa və Laçınla olduğunu Azərbaycana məxsus olduğunu eləcə də mehrinin Ermənistana aid olduğunu etiraf edir. O da öz növbəsində onu əldə etmək üçün Dağlıq Qarabağı Azərbaycana verir. O izah edib. Paşinyanın sözlərinə görə Madrid prinsiplərinin müzakirəsi zamanı bu reallıqlar daha da möhkəmlənib. Madrid prinsipləri Dağlıq Qarabağın Azərbaycanın tərkibində olmamağı ehtimalını da istisna edir. Niyə? Çünki bu prinsiplərə əsasən Azərbaycan Dağlıq Qarabağın statusunun müəyyən edilməsi məsələsində veto hüququ əldə edib. Yəni onun üçün istənilən arzu olunmaz statusun müəyyən edilməsinin qarşısını almaq imkanı olub. Paşinyan yekunlaşdırıb. Ermənistan Azərbaycanın ərazi bütövlüyünü şübhə altına alır və Azərbaycanda onun ərazi bütövlüyünə qarşı analoji addımlar atmağa vadar edir. Report xəbər verir ki, bunu Azərbaycan Prezidenti İlham Əliyev 9-cu Qlobal Bakı Forumunun açılış mərasimində bildirib. Ermənistan bizim ərazi bütövlüyümüzü şübhə altına almaqda davam edərsə, Azərbaycanın Ermənistanın ərazi bütövlüyünü şübhə altına almaqdan başqa çıxış yolu qalmayacaq, dövlət başçısı deyib.
Prezidentin sözlərinə görə tarix baxımından Azərbaycanın buna daha çox haqqı çatır. Çünki ötən əsrin tarixi göstərir ki, Azərbaycanda Sovet hakimiyyəti qurulduqdan 6 ay sonra 1920-ci ilin noyabr ayında Sovet hakimiyyəti ölkəmizin tarixi ərazisi olan Zəngəzuru bizdən alıb Ermənistana birləşdirib. Bu səbəbdən əgər Ermənistan Qarabağ erməniləri üçün status tələb etməkdə davam edərsə, niyə Azərbaycanlılar Qərbi Zəngəzur üçün status tələb etməsinlər? Çünki bu ərazinin əhalisi tamamilə Azərbaycanlılardan ibarət olub.